Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Toya hazırlaşan cütlük faciəvi şəkildə öldü. Türkiyənin Burdur vilayətinin ağır yol qəzası olub. Günün xəbərləri Lent Aza istinadən bildirir ki, bu barədə Eterata Haber məlumat yayıb. Burdur Fethiye magistralında baş verən qəzada yük maşını ilə minik avtomobili toqquşub. Hadisə nəticəsində 3 nəfər ölüb, 2 nəfər yaralanıb. Həyatını itirən cütlüyün axşam saatlarında keçiriləcək nişan mərasimi üçün alış-verişdən qayıtdıqları bildirilib.